Aktyor Jackie Chan bildirib ki, yeni filmin çəkilişi zamanı ölümdən son anda xilas ola bilib. China.org CN xəbər verir ki, bu haqda aktyor Çinin paytaxtı Pekində keçirilən mətbuat konfransında məlumat verib. Tanınmış aktyor avantqard filminin çəkiliş səhnələrinin birində skuterlə hərəkət edərkən qayaların altına düşərək boğulmağa başlayıb. Həyəcanına üstün gələn aktyor düşdüyü çətin situasiyadan qurtula bilib. Axşam evdə duş alan zaman başıma gələn hadisəni xatırladım. Qorxdum və həyəcanlanmağa başladım. Düşündüm, necə asanlıqla həyatla vidalaşa bilərdim, deyə Jackie Chan başına gələnləri xatırlayıb. Avantqard filmi muzlular tərəfindən qaçırılan girovları xilas edən mühafizəçilər dəstəsindən bəhs edir.